ya evli adamlardan xoşun gəlir, ya ümumiyyətlə səni heç vaxt sevməyəcək adamlardan, ya da sevməyi bacarmayan adamları seçirsən həyatında. Və sonra da özünə sual verirsən ki, necə olur ki, mən hər dəfə kimdən xoşum gəlirsə eyni tip adamlar olur. Psixoloqlar burada deyir ki, bir qədər öz uşaqlığımıza gərək səyahət eləyək. Uşaq olanda valideynlərimiz emosional olaraq nə dərəcədə bizim üçün əl çatan idi? Əsas sual bundan ibarətdir. Biz onlardan qayğı görmək istəyəndə, diqqət görmək istəyəndə onlar o qayğını bizə verirdilər, yoxsa əksinə bizə soyuq davranırdılar. Ay bala, biraz ağır ol, biraz özünü ağıllı apar, belə danışırdılar bizlə. Bəzən hətta uşaq diqqət qayğı görmək istəyəndə dəcəllik eləyir, ərköyünlük eləyir. Ki bəlkə anadan atadan biraz diqqət görər, onda isə əksinə valideyn uşağı qorxudur, cəzalandırır və s. Və ilk sevdiyimiz insanlardan, həyatımızın ən dəyərli insanlarından biz bu cür reaksiya görəndə artıq beyində bir qorxu formalaşır ki, gələcəkdə də mən kiməsə bağlanmaq istəsəm, kiməsə özümü açmaq istəsəm, kimdənsə diqqət tələb eləsəm, o da məni cəzalandıracaq. Beyin artıq keçir şuur altında bir özünü qoruma mexanizminə. Özümüzdən xəbərimiz olmur da, özümüzdən xəbərsiz şəkildə biz artıq kimə ki özümüzü tam aça bilərik, kimə ki tam təslim ola bilərik, tam bağlana bilərik, o adamlardan başlayırıq qaçmağa. Baxırsan, bir adamdır, normal münasibət qursan, çox yaxşı münasibət biz alınacaq, ondan qaçırsan. Kim ki səni sevə bilməz, kim ki əl çatmazdır, kim ki səni ümumiyyətlə sevmir, ya evlidir, ya sevgilisi var, o cür adamlara maraq göstərməyə başlayırsan. Çünki insanlıq axı, sevgini də istəyirik, uşaqlıqda görmədiyimiz o qayğını da istəyirik, amma o qayğını görməkdən də qorxuruq. Qorxuruq ki, necə ki uşaqlıqda valideynlər bizi cəzalandırmışdı, biz yenə də cəzalandırıla bilərik. Və ən əslində burada dəhşətli məqam odur ki, beyin bizi qorumaq üçün bu addımı atsa da, əksinə biz bu cür yaşamaqla, bu cür qərarlar verməklə yenidən, yenidən və yenidən eyni travmaları yaşayırıq və eyni yaraları alırıq.